Salut, yəni salam. Yay tətilindən sonra yenidən mən öz bloqumdakı videolara qayıdıram. Amma bu dəfə yeni əməliyyat sistemi ilə, yəni Android ilə. 11 illik iOS və iPhone-dan istifadələn artıq yeni etapa keçmək istəyirəm. Və bu dəfə Android sistemli telefonu əlbəttə ki test edəcəyəm və onun üzərində yəni öz məsləhətlərimi verəcəm. Android sistemində nələr var və onlarda necə istifadə etmək lazımdır. Beləliklə, təzə nə var, nə yox? Yeni Note 9 budur. Bu Note 8-dən, əlbəttə ki, onun evolyusiya variantıdır. Dizayn olaraq kənarları biraz daha hamardır. Üz hissəsində indikator var. Bu indikator orada olan hərəkətlər haqqında xəbər verir ki, ola bilsin, qəbul olunmamış zəng var, SMS-lər var, mesajlar var və s. Frontal kamera yenilənibdir, artıq ondan portret şəkillər çəkmək olar. Üz tanınması var, çünki telefonu açmaq üçün artıq barmaq izi və yaxud da ki, kod rəsm yığmağa ehtiyac yoxdur. Hamısı üzündən açılır. Əlbəttə ki, hətta qaranlıqda belə onu çox rahat istifadə etmək olur, üzü tanıyır. Digər tərəfdən bunun daha detallı mən danışacağım gələn videolarda, amma orada bir neçə faktorla yəni təyin edir üzü, gözlə və üzün forması ilə. Mən üzü deyim, göz üstündən olan hissəni söndürdüm və optimallaşdırdım ki, telefon daha sürətli reaksiya versin üzə. O da doğrudan da yaxşı alındım. Deməli, ön kameradan danışım, yenə də 8 megapiksellik portret çəkmək olur. Özü də yəni arxasını bulanlıq eləyir profesional şəkillərdə, kameralardakı kimi. Arxa kameraları gəldikdə isə iki kamerası var, hərəsi 12 megapikseldir, biri wide, yəni geniş çəkiliş edir, apertur isə 1.5, 2.4 arasındadır, ikincisi isə telefotodur, portretlər çəkmək üçündür, orada apertur 2.4-dür, amma 75 mm-lik kamera ilə arxa şəkillər çəkəndə, özəlliklə portretlər çəkəndə arxa hissəni tam olaraq bulanlıqdır, bu da daha çox yəni ki, dəbli portretlər alınır, bu da onun üstünlüklərindən biridir. Digər tərəfdən LED flash var, bu demək olar ki, smartfonların hamısında var və digər bir sensor burada ürək döyüntülərini hesablamaq üçün, ölçmək üçün olan sensordur. Yəni, barmağınızı bura qoymaqla ürək döyüntülərinin sayını hesablamaq olar. İki SIM kart slotu var. Ya iki SIM istifadə edirsiniz və yaxud da ki, bir SIM və SD kart. Təsəvvür edin ki, bu minimal, yəni bunun yaddaşı 128 GB-dır. Ekranı 6.4 düyümdür. 8-dən fərqli olaraq bir balaca böyüdü. 8-də 6.3 idi. 18-in 5.9 nisbətinədir və piksel olaraq, yəni ki 1440x2960 pikseldir. Super AMOLED displeydir. Bu da bugünkü günə displeylərin topunun topudur. Yəni ən yaxşı displey hesab olunur. Çəkisi 201 qramdır. Ölçüləri isə 16 sm-in 7.6 cm qalınlığı 8.8 mm-dir. Bu bir neçə mikrofonu var. O da nə üçündür ki, səslər, yəni kənardan olan səsləri belə deyim ki, onları söndürmək üçün ki, daha yaxşı səs olsun. Ən əsas səs stereo dinamikləri var və Dolby Atmos standart versiyasında səsi verir. Bu da deməkdir ki, elə bir ki, kinoteatrda filmə baxırsınız. Notların digər modellərdən fərqi onlarda stilusun olmasıdır. Bu stilus da qələm də deyə bilərik. Onun üstünlüklərindəndir. Bu qələmi çıxardaraq hətta bağlı ekranda belə, yəni hər hansı bir notlarınızı edə bilərsiniz və yaxud da ki, burada bir hər hansı bir şəkil də çəkmək olar. Yəni bu daha çox artıq biznes yönümlü, belə deyim də, kreativ insanlar üçün, dizaynerlər, arxitektorlar və yaxud da ki, rəssamlar bundan istifadə edə bilərlər. Yəni ki, bu onun üstünlüklərindən biridir. Suya davamlıdır. Hətta suya belə düşsə çalışacaqdır. Heç bir problemsiz. Onu da biz gələn videolarda testini edəcəm. Mütləq suya salacaq tam olaraq %100 və görək ondan sonra necə işləyir. Əlbəttə ki, dənizə gedəndə dəniz suyunu düşərsə, o duzlu sudur. Onun təsiri başqa cür ola bilər. Ona görə duzlu su düşəndən sonra bir bağlıca təmiz suyla yumaq lazımdır. Ondan sonra o normal olaraq çalışmalıdır.
Batareya Note 8-dən biraz daha böyükdür. Yəni 500 mAh daha çoxdur. Cəmi 4000 mAh-dır. Bu da o deməkdir ki, daha uzun müddət işləyəcəkdir. Söylənənə görə, yəni hətta 36-48 saat işləməlidir. Yəni normal versiyada, yəni ondan istifadə edirsinizsə, onu da test edəcəyik və görəcəyik. Rəsmi satıcılarda qiyməti 2099 manatdır. Zəmanət ilə birlikdə. YouTube kanalımda izləyin, davamı gəlir. Yazılmağı, bəyənməyi unutmayın. YouTube/Ramil Musayev. Orada hətta notification var, zınqrov şəkli. Onu da basanız sizə hər zaman, yəni ki, xəbər verəcək yeni videolar haqqında. Bu qədər. Hələlik.